Hər vaxtınız xeyir olsun hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın girişində, əsas prospekt yola yaxın yeni təmirdən çıxmış 5 otaqlı həyət evin təqdim edirik, dəyərli izləyicilər. Gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz yeni təmirdən çıxıbdır. Mərtəbə arası monolit betondur. Həmçinin kürsüdən sonra da evimiz monolit betonla tikilib, çox keyfiyyətlə tikilmiş həyət evləridir, dəyərli izləyicilər qiymətləri fərqlidir. Qiymətlərin, videonun irəlilənən dəqiqələrində siz nəzərinizə çatdıracaq. Ən əsası oldu kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Dərzəcə gördüyünüz kimi evin həyətinin giriş darvazasıdır, darvazası avtomatik putla idarə olunur. Giriş addelinə kaletka qapısı da var. Gördüyünüz kimi hündür kürsüsü var, çox gözəl, çox möhtəşəm bir həyət evləri. Qiymətidir də çox sərfəlidir. Hörmətli izləyicilər, gördüyünüz kimi həyətində burada Dekorativ ağaclar üçün yer nəzərdə tutulub, geniş belə bir həyət yanı sahəsi var. Baxın, həyətinə 8-9 maşın tam rahat şəkildə yerləşir. Gördüyünüz kimi, burada da həmçinin dekorativ ağaclar əkilib, yəni burada əkilmək üçün yer nəzərdə tutulubdur. Evin yanına, arxasına burdan tam rahat şəkildə keçmək mümkündür. Hörmətli izləyicilər, gördüyünüz kimi həqiqətən çox gözəl, çox keyfiyyətli həyət evidir. Hündür kürsüsü var. Yenidən nəzərinizə çatdıraq ki, evimiz kürsüdən sonra da monolit betondur və mərtəbə arası da monolit betondur. Ətrafı da tam olaraq yaşayış massividir. Baxın. Yerləşdiyi ərazı çox əlverişli bir ərazidir. Masazırın girişində əsas prospekt yolun düz yaxınlığındadır və buradan da evin yanına, arxasına keçmək üçün yolu nəzərdə tutulubdu. Yenidə yaxından evimizin xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi çox gözəl, əlverişli bir həyat evidir. Hörmətli izləyicilər, gördüyünüz kimi evin giriş piləkanı ağlaydaşlar üzlənilibdir. İndisə vaxt itirmədən keçək evin daxili nəsilləri tanış edək, buyurun izləyin. Hörmətli izləyicilər, gördüyünüz kimi evin giriş dəhlizindəyik. Baxın, çox gözəl, çox möhtəşəm bir həyət evidir dəhlizin döşəməsi. 1-ci mərtəbə ümumiyyətlə isti polla yığılıb, dəyərli izləyicilər, nəzərinizə çatdıraq və 2-ci mərtəbəyə qalxan pilləkanımızdır. Gördüyünüz kimi pilləkanımız da mərmər daşla üzlənilibdir. Baxın, çox möhtəşəm bir evdir həqiqətən. Evin tikintisi, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Dəyərli izləyicilər, evimizin qiymətini sizin nəzərinizə çatdıraq. Evimiz 162 min manatla satışa çıxıbdır. Real alıcıya qiymətdə endirim olacaq. Burada gördüyünüz kimi plakanın altında texniki otaq üçün yer nəzərdə tutulub. Baxın və əlavə artıq əşyalarınızı yığa biləcək belə bir yerdir. Gördüyünüz kimi kondisioner aparatı burada vurulacaq və burada kollektor sistemidir. Belə bir gözəl, geniş yeri var dərizecilər. Və qarşı tərəfdən burada hamam otağıdır. Burada yataq otağımız, mətbəx və Dəhlizin girişinə sağda qonaq otağıdır, gördünüz kimi. Qonaq otağımız da kifayət qədər ölçüləri genişdir. Qonaq otağının tavanıdır. Dəhliz əzərlə yerlər nəzərinizə çatdıraq. Evimiz kürsüdən sonra monolit betondan və mərtəbə arasıdan monolit betonla tikilibdir. Evin tikintisi təmir zamanı keyfiyyətdə materiallardan istifadə olunub. Bu isə birinci mərtəbəyə məxsus hamam otağıdır, gördünüz kimi havam otağından tavanı da dərinəcə. Bu evin yanında da yenə evlərimiz var. Qiymətləri 155-152 min manatdan satışa çıxıbdı. Bu isə 1-ci mərtəbədə yerləşə yataq otağımızdır. Gördüyünüz kimi otağın da ölçüsü kifayət qədər genişdir və yataq otağının tavanı da gördüyünüz kimi həqiqətən çox möhtəşəmdir. Həyat evidir. Tam üst daşla tikilib, bünövrəsi də dəmird betondur. Bu isə bizim geniş, işıqlı, gözəl salonumuzdur. Tamam, gəldik. Mətbəximizdir, baxın. Mətbəximin də ölçüsü kifayət qədər genişdir. Gördüyünüz kimi mətbəximdə döşəməsi granit daşlar, üzlənib və döşəməsində istilik polu yığılıb, hörmətli izləyicilər. Evin gördüyünüz kimi arxa hissəsində də özünə məxsus yeri var. Evin yanına arxasından tam rahat şəkildə keçmək mümkündür. Gördüyünüz kimi mətbəxdir. Hörmətli izləyicilər, indisə qalxaq ikinci mərtəbə ilə sizlər tanış edək. Buyuruq, bizləyə bilərsiniz. Gördüyünüz kimi çox geniş belə bir otağı var. Yenə də dəhlizi sizə təqdim edirik. Baxın, həqiqətən çox gözəl, möhtəşəmlidir. Məkanımızda geniş və işıqlıdır. Yenə nəzərinizə çatdıraq ki, evimiz masazrın girişində yerləşir. Bu isə gördüyünüz kimi İkinci mərtəbədə pilləkan qafəsidir və pilləkan qafəsinin tavanıdır bu. İkinci mərtəbədə üç yataq otağımız yerləşir və burda gördüyünüz kimi ikinci mərtəbəyə məxsus hamam otağıdır ilk öncə. Burdakı qarşı tərəfdəki yataq otağı ilə sizlər tanış edək, bu gün izləyə bilərsiniz. Gördüyünüz kimi dərizəcələr həqiqətən çox möhtəşəm bir evdir. Hər kəsə qiymətdir. Allah xeyir verməsin. Evin yan tərəfindəki evlərin qiymətləri sərfəli bir qiymətə satılır. Onların qiymətlə müvafiqdir. Evimiz yenə də nəzərə satıraq. Əsas prospekt yolun düz yaxınlığında yerləşir. Sənədləri qaydasındadır, tam kupcalı birdir. 2-ci mərtəbiyə məxfuz. Hamam otağımız gördüyünüz kimi hamam otağında döşəməsi istipolla yığılıb və hamam otağının tavanıdır bu dərizəcədir. Burda isə ikinci mərtəbəyə məxsus yataq otağımızdır görürsünüz. Otağın tavanıdır. Evin hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Heç bir mane otaqların qarşısını kəsmir. Bu isə bizim üçüncü yataq otağımızdır. Baxın, otaqların ölçüləri kifayət qədər genişdir və çox səliqəli, çox keyfiyyətli bir həyət evidir. Hər kəsə qismət, Allah xeyir versin. Telefon nömrəmiz də hatırladaq 050 704 98 80 Bəhram Əmlak Şəhərliyi İzlədiyiniz üçün təşəkkür edirik